Aqrar Sığorta Fondu çərçivəsində ölkənin yaxınlanatlıq istehsal varsa, bunun da 95% sığortaya cəlb edilib. Növbəti ildə mərhələli olaraq aqrar sığortanın əhatə dairəsi genişlənərək, ölkə üzrə əkin sahələrinin 100%-ini əhatə edəcək. Aqrar Sığorta Fondunun sədri Fuad Sadıqov bildirib ki, mexanizm çərçivəsində fermerlərin maliyyə əl çatanlığının asanlaşdırılması üçün addımlar atılır. Fermerlərimizin il ərzində kifayət qədər 2 milyard manata yaxın dövriyyə vəsaitlərinə ehtiyac olur ki, əkin başlayanda bu vəsaiti cəlb eləsin, misal üçün 5000 manat kredit götürsün və ilin sonunda bir 6 ay, 7 ay, 8 aydan sonra məhsulunu alıb satandan sonra öhdəliyi icra eləsin bank qarşısında. Yəni bu dövriyyə vəsaitlərinin həcmi 2 milyard manata yaxındır və bu sistem imkan verir ki, banklarımız rahat kreditləşmə siyasəti sürə bilsinlər və fermerlərimizi maliyyələşdirsinlər. Yəni, aqrar sığorta imkan verir ki, banklara risk baş verdiyi anda fayda əldə edən olaraq, yəni ilk öhdəlik fermerimizə yox, məhz bank qarşısında banka ödənilsin.